Dünya bazarında neft qiymətinin düşməsi Azərbaycan iqtisadiyyatına da təsir göstərdi və nəticədə büdcəyə yenidən baxıldı. Yaxın gələcəkdə proqnozlar necədir? Qiymətlərin necə dəyişəcəyi, dinamikası barədə fikir söyləmək mümkündümü? E, əlbəttə, neftin qiyməti e, əsasən də aprel ayında kəskin ucuzlaşması və ikinci rüb ərzində nisbətən aşağı qiymətdə olması, o cümlədən may ayının birindən Azərbaycanın OPEC+ çərçivəsində öhdəlik götürməsi, yəni ilk dəfə olaraq administrativ üsulla neft həcmlərini azaltmasına getməsi buna gətirib çıxartdı ki, Azərbaycanda gəlirlər, yəni neftdən gələn gəlirlər kifayət qədər azaldı. Mən belə bir statistik rəqəm göstərmək istəyirəm ki, may ayında Azərçovuq Günəşlidən gələn mənfəət 115 milyon dollara düşmüşdü. Əgər bunu ilin əvvəli ilə müqayisə etsək, bu 620-650 milyon dollar arasında dəyişirdi. Bax bu ə, sadəcə Azərbaycanın neft gəlirlərinə necə təsir etməsinin bariz nümunəsi idi. İkinci bir tərəfdən ümumilikdə 2020-ci il üçün biz ə, proqnozlara baxsaq, ə, əlbəttə ki, neftdən gələn gəlirlər təqribən 2 dəfə az həcmdə olacaq əgər e, söhbət gedir Azərbaycanın mənfəət neftindən gələn gəlirlərini. Yəni cari ildə 4,5-5 milyard civarında biz neftdən gəlir əldə edə bilərik. Neftin yüksək qiymətlərə dövründə tez-tez Azərbaycanın uğurlu neft strategiyasından danışılırdı. Siz necə düşünürsünüz? O dövrdə neft strategiyası nə qədər uğurlu olub? Neft gəlirlərinin iqtisadiyyatın şaxiləndirilməsinə yönəldilməsi səmələ veribmi? Hə, bunu əvvəllər demək müstəqil ekspertlər qeyd edirdilərsə indi artıq 2015-ci ildən sonrakı dövrdə hakimiyyətin özü etiraf edir ki, o zamanlar, yəni neftin 100+ dövründə neft gəlirlərinin xərclənməsi rasionall indiki qədər olmuyub. Yəni adi bir misal çəkərəm. İndi iyni e, həcmdə işi, yəni söhbət infrastruktur layihələrindən gedir. E, onun görülməsi və müddəti və 2010-15-ci il arasında. Bu təqribən 2 dəfə fərq var. Bax bu özü e, məs o dövrdə e, neft gəlirlərinin qeyri-rasional xərclənməsinin bir nümunəsidir. Başqa bir tərəfdən e, 2016-cı ildə Azərbaycan hökuməti yol xəritələri ilə bağlı qərar qəbul etdi. Ancaq bundan öncə 2009-cu ildə neftin qiyməti kəskin ucuzlaşanda o dövrdə 148-dən 39-a enəndə yenidən qeyri neft sektorunun inkişafı ilə bağlı addımlar ə, atılması ilə bağlı qərar qəbul etmişdi. Biz görürük ki ə, hər dəfə neftin qiyməti ucuzlaşanda bu isə ümumilikdə 1998-ci ildən bu tərəfə 4 dəfə baş verib. Hökumət əvvəlki illərdə yaşanandan özü üçün bir e, belə deyim, nəticə çıxartmayıb və sonradan neftin qiyməti artanda bütün bunlar e, necə deyərlər, e, unudulub. Ona görə də bunu bir strateji halına salmaq. Bunu şaxhaləndirmək, qeyri neft sektorundan kifayət qədər gəlir əldə etmək, bax bunu günün tələbinə çevirmək bu hökumətin başlıca yolu olmalıdır. Bu yaxınlarda Qaraqax blokunda yeni neft yatağı kəşf edilib. Sizcə bu yatağın işə salınmasının səmələsi nə ola bilər? Əlbəttə ki, ola biləcək, ancaq bu e, yeni neft yatağı deyil. Bu 1998-ci ildə orada artıq neft həcmləri kəşf edilmişdi. Düzdür, 17 milyon idi. İndi onun həcminin 60 milyon tona qədər olduğu qiymətləndirmə quyusu qazılarkən məlum oldu. Bu Azərbaycan üçün əlbəttə ki, çox yaxşı bir xəbərdir. Neft həcmlərinin azaldığı bir dövrdə əlavə 1.5 milyon ton neftin daxili bazara gəlməsi o azalən həcmlərin stabilləşdirilməsi üçün ikinci bir tərəfdən bir neçə həftədən sonra Heydər Əliyev adına neft emalı zavodu 6 milyon tondan 7.5 milyon tona qədər onun emal gücü artırılacaq. Ancaq Azərbaycanın özünün, yəni Azərbaycan Dövlət Neft şirkətinin e üns balansında olan yataqlardan əldə etdiyi neft həcmləri o qədər olmayacaq. O hesab edilir ki, itihad edəcək. Bax, məs Qarabağ yatağı həmən o nə, demək artan tələbi ödəməyə kifayət edə bilər. Bu isə Azərbaycanın valyuta ehtiyatlarına qənaət etməsi, daha çox əlavə dəyər əldə etməsinə gətirib çıxara bilər. Dəqiqəbət getdikcə güclənən Avropa qaz bazarında Azərbaycan qazının perspektivlərini necə görürsünüz? Azərbaycan qazı o ünvanlanmış bir bazara nəql ediləcək. Yəni söhbət gedir Balkanlardan və Cənubi Avropaya. O o bazarlardır ki, orada əsasən məsəl üçün Polqaristandan söhbət gedir, Yunanıstandan gedir onların bazarı şaxələnmiş deyildi və bunlar Azərbaycan qazının qismində öz bazarlarının şaxələndirilməsinə o strategiyanı götürüblər və bu baxımdan o kimi bazarlarda heç bir problem yoxdur. Əgər biz İtaliya kimi bazara baxsaq ki, hansı ki Azərbaycan qazının 80% ora nəql ediləcək, düzdür diversifikasiya edilmiş bazardı, ancaq yenə də onlar Rusiya qazından kifayət qədər asılıdır. Bu baxımdan da Azərbaycana öz bazarlarının 10-12 faizinin şaxhələndirilməsi kimi baxırlar. Yəni bu baxımdan biz Avropa bazarına ümumilikdə qiymət baxımından necə olacaq o tərzdə baxa bilərik ki, qiymət kifayət qədər yüksək olduqça bizim gəlirlərimiz artacaq. Ancaq Azərbaycan qazı ilə kimin sərəqabəti və bunun nəticəsində həmin ölkə bizdən qazı daha az həcmdə alması bu ağlabatan deyil. Necə ki Türkiyə bazarında, Türkiyə bazarına 7-10 ölkədən həm maye, həm boru kəməri ilə qaz gəlir. Ancaq görürük ki mart ayından Azərbaycan qazı o bazarda liderdir.